Hoş gəlir dəyərli YouTube kanalı izləyicilərimiz. Binəqədər rayonu Sultafa qəsəbəsində 9 sotda inşa edilmiş gözəl bir şəxsi tikili həyət evimiz satışa çıxıb. Kəsək dəyəyi yerləşmə yerinə, demək Sultafa dairəsindən dəyrə, ikinci küçədə dərhal sola, yəni bir mərkəzə demək olar ki Sultafa qəsəbəsinin tam mərkəzinə dairəyə Təqribən 100 metr məsafədə yerləşir evimiz. 6 otaqdan ibarətdir, 4 dövrəmə qoşa daşla inşa edilib, geniş həyəti naleyəsə tallarında görürsüz. Tam qaydasında sənədləri olan bir evdir, tam mülkiyyət. Geniş həyətinin yəni sahəsi var, baxın. Yenə də əlavə olaraq bağsahəsidir, irəlilənənlərdə çəkib təqdimat edəcəm və yenə də əlavə bir tikilisi var. Yəni bu evdən də başqa hal-hazırda da kirayədədir. Onda Yəni təqdimat edib göstərəcəm. Keçək bu hissədən başlayaq. Yəni əlavə sanuzadır, sanitar qovşağıdır, kombi otağıdır. Hal-hazırda da işlək vəziyyətdədir. Tam bu sahəyə qədər hamısı çardaxlanı, örtülü. Gözəl də təmirdir. Evdir həqiqətən də. Yəni keyfiyyətinə söz ola bilməz. Özü üçün tikili bir evdir üst tərəmi qoşa daşladır. Kamera müşahidə sistemi ilə idarə olunur. Pəncərələrə də yeni əlavə olaraq dəmir barmaqlar da quraşdırılıb. Bu formada gördünüz geniş həyət sahəsi sahəsidir. Bağına bağçasına fikir verin, yəni bütün bu bağ-bağçası bu evə aittir. Ot dikilidə hal-hazırda kirayədədir bunu da bir çəkiliş edim. Gözəl də havası var. Yəni rahatlıqla istirahət edəcək bir yerdir, ərazidir. Yəni bu tikilidir, bunundur. Kirayədədir sadəcə olaraq. Yəni daxilindən çəkə bilmirik çünki yaşayış var. Yəni hündürlüyünü də gördünüz. 6 otaqdan ibarətdir. Sanuz və sanitar qovşaqları da ayrılıb. Sultape qəsəbəsini demək olar tam girəcəyində. Dən Sultape dairəsindən dəyrə, aşağı düşdükdə sağda ikinci küçədir. Yəni mərkəzə çox yaxın bir ərazidədir. 9 toplu ümumi. Keçək indi isə evdədir, geridən kürsülüdür. Daxili təqdimatı. Demək daxil olduq girişə. Həm iki tərəfdən də giriş hissəsi var. Baxın, bu qapıdan da girmək olar, bu qapıdan da. Burada da istəsəz əlavə yerə şkaf qoya bilərsiniz. dəşəmə taxtadır. Keçək daxilə. Ümumi 6 otaqdır. Demək, geniş dəhliz sağda böyük qonaq otağı. Tək qonaq otağının kvadraturası 55 kvadratdır. Solda yenə bir yataq otağıdır, sanuzel sanitar qovşağı, kladovkası. Pilləkan üst qata baxmaq üçün yeri gəlsə pilləkanla nəzərinə çatdırım ki, qoza ağacındandır. Sağ hissədən başlayıb ümumi 6 otaqdır. 220 kvadrat metr yaşayış sahəsi var. Maşallah, qonaq otağının böyüklüyünə baxın. 11-in 5-ə, yəni 55 kvadrat metr tək qonaq otağının sahəsidir. Qoşa daşdır. İstiliyi sistemi kombidir. Satış qiymətindədir. Bütün pəncərələrdə, alt qatda da, üst qatda da dəmir barbahlarla təchiz olunub. Keçək burada qonaq otağıdır. E, Üz istəmi yataq otağıdır. mətbəx sahəsidir. Hamsı da gördüyünüz kimi qalacaq, yəni mətbəx sahəsində mətbəx mebeli. 30 də sanitar qovşağı da ayrı ayrılıqdadır. Tam təmirli, tam təsəssüzatlı. Geniş dəhliz verilir. Rahatlıqla da istəsəniz duş kabinetdə yığa bilərsiniz. Yenə də məykana qədər hər bir şey. Kolodovka da var. Yəni bu alt hissədə sadəcə olaraq qaranlıqdır. Yəni artıq əşyaları yerləşdirmək üçün gözəlpirləşan qozağazından yığılma qalxa üst qata. Üst qatda da 4 otaq yerləşir. Geniş dəhliz, qalbır. bax məşallah. Sağ istədən başlayaq. Yenə də ikinci mərtəbədə sanitariya-sanitar qovşağı mövcuddur. O geniş, burada da yenə moykası. bizə növbət oldu. Otaqlar da genişdir, hündürdür. Baxın yenə. Yəni, ətraf da tam yaşayışlıdır. Təkrarlayıram. Sultanpa da dairəsinin deməyolar ki, 100 120 metrliyində onlar birəs, yəni məsafəsi var. Yenə də burada da belə bir otaq var istəsən iş çalışma otağı kimi istifadə edə bilərsiniz də yaxud da ki, yəni uşaq otağı kimi. Yerə də gözəl bir işıqlı burda da bir otaq var. Yəni divar kağızını istəsə yeni sahibi dəyişib təyinata eləyə bilər, yəni hal-hazırda divar rəngi ilə, divar boyası ilə boyanılıb. Belə də sonuncu otaqdır. Altı otaq. Hər iki mərtəbədə, hər mərtəbədə tamzı sanitar qovşağı, mətbəxi 9 sotlu əlavə yeni bağlı bağçası həyətində də bir yerə tikili, hal-hazırda da kirayədədir və aylıq kirayə haqqı ödənilir. Sənədləri də tam qaydasındadır. 250.000 manata təklif olunur. Yerində real alıcılara endirim olunacaq. Dəyərli vaxtınızı ayırdığınız üçün təşəkkür edirik. Sonuna qədər izləyin, tam məlumatlı olun. Satlıq məhsullarınızı da görmək istəsəniz müraciət edə bilərsiniz. Bəyəni bağını olmağı unutmayın. Bildiriş sahəsini də açıq qoyun ki, ilk oralar siz məlumatlı olasınız. Sağ olun, sağliqla qalın.